Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Necə yazdan danışım ki? Təqdim etməyə özümüzə borc bilirik. Allah sizi rəhmət eləsin. Gidəsin oğullarımız. Bir şəhid vermiş ananın ürəyim heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəmdən calanarmış. Atanın qəlbi yanan, ateşə barmaq dayanarmış. Uyanan qəlbinə bir söz, nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Bu dərdi yazan sanmaq olar. Otsuz bu qədər yanmaq olar. Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz. Allah rəhmət eləsin. Məkanın cənnət olsun əziz qardaşım. Necə yardan danışım ki, birinin gəlmədi yarı. Bu böyük dərdinə dərd ortağıdır indi məzarı. Ona dünyanı da versən, yerin əlbəttə ki tutmaz. Onları heç kim unutmaz. Nə qədər pəncərədən boylanar əsrətlə uşaqlar. Cəfərli Əmrah, Şərbəli Yusuf, Allah sənə rəhmət eləsin. Uşaq ağlıyla nə bilsin ki, atam getdi qayıtmaz. Onları heç kim unutmaz. Onları kimsə unutmaz. Bu dərdi yazan sanmaq olar. Otsuz bu qədər yanmaq olar. Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq olar. Səmədov Kamran Ceyhunoğlu, Allah sənə rəhmət eləsin, əziz qardaşım. Ruhun şad olsun. Bizlər yaşayar, heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar, heç haqqınızı danmaq mı olar? İlahi, bu qanun nə qəribədir, bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid.
Şehidin yeri cennettir, buyurubdur yaradan. Cennete axtaran her bir kəsə ünvandı şehid. Düzdür, çok büyük dertdi bu dünyada kalanlara. Çün seni unutmaq da bizlere nöksandı şehid. Arxanca ağlayanlar hem de senle gurur duyur. Sen bakma gözlerinde yaşları leysandı şehit. Sene borçludur bu torpağda kalan her bir kes. Ele bil xestelenmişi bize loğmandı şehit. Mezarın üstte giden yolda fedadır canımız. Bizler ne karey aleme sultandı şehit. Can ey şehit, sənə qurban ey şehit. Məzarın nur ilə dolsun hər bir an ey şehit. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şehit. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şehit. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsanlı şəhid. Və bütün dünya baxır görür şəhidli arzumuz. Oxunan fatihələr dünyaya üsyanlı şəhid. Sən ki torpaq uğrunda öz canını siper etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Canlı şəhid, yaşayan canlı şəhid. Torpağın üstündəki bircə damcı qanlı şəhid. Elə bir rütbədir ki hər bir kəsə nəsib olmaz. İnsanın alisidir gör necə insan bu şəhid. Nə etsək, nə desək, bilin ki azdır. Şəhadət eşqiyle boğulanlara bu ömrü yaşamaq üçün borcluyuq. Bir ölüb min dəfə doğulanlar. Nəyi qardaşımız, cəhəzada eşqin hamlet. İnanın, kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin, gözümüz arzulayın. Qəhrəman qardaşımız, igid qardaşımız, Allah rəhmət eləsin. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Sadaşlı Məşədi Orxan. Bu vətən sağ olsun. Orxan oğlu, Allah rəhmət eləsin. Siz də sağ olun. Şəhadət qəbul olsun. Thank you.
Azadə Kənan hamilə olur. Allah rəhmət eləsin. Gələn uzaqlar zülümdə işkəncədə bu düz deyil səncədə bu düz deyil məncədə yenə çoxuyoz kefində yenə çoxuya iləncədə axı tökülən qanları olmaz unutmaq olmaz ey şirləri aslanları olmaz unutmaq olmaz canın əziz canları olmaz unutmaq olmaz anamız Azərbaycanın Seçilir köksüne Ah şimdi oğlanları Olmaz unutma olmaz Ayık sayık olmuşum Bayrağımız yükselip Sanki boz qut yatı, köpək ayılıb bir sərif Nə iş gəlib başımıza, unutmuşuq deyə gəlib Vacib olan anları, olmaz unutmaq olmaz Ey şirləri, aslanları, olmaz unutmaq olmaz Canın əziz canları, olmaz unutmaq olmaz Anamız Azərbaycanın, dağ seçilib köksünə Dağ kimi oğlanları, olmaz unutmaq olmaz Sözüm her tökülən qan yazı Her şəhid öz qanıyla bir ayrı dastan yazı Yazlama dastanları olmaz unutmaq olmaz Ey şirləri aslanları olmaz unutmaq olmaz Canın əziz canları olmaz unutmaq olmaz Anamız Azərbaycanın dağ seçilib köksünə Dağ kimi oğlanları olmaz unutmaq olmaz Vətəni uğrunda can verənlərə Yaradan cənnəti miras eyləyər Hər kəsə bəyandır bu ki, həmişə Şəhiddən cənnətin qoxusu gəlib Bu vətən nə gözəl laylay deyib ki Bu qədər iqidin yuxusu gəlib Candı şəhid, yaşayan candı şəhid Torpağın üstündəki bircə damcı qandı şəhid
Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nəkar ey aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət anlayacaq arxanı zəhərdə şəhid. Və bütün dünya baxır görür şəhidli arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə etsək, nə desək, bilin ki azdır. Şəhadət eşqi ilə boğulanlara bu ömrü yaşamaq üçün borcluyuq. Bir ölüb min dəfə doğulanlar. İnanın kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər. Şəhid Həbibi Şəhriyar Vidadı oğlu, Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ olsun, siz də sağ olun. Şəhid Rızaev Murad, heybət oğlu, Allah rəhmət eləsin. Canı cənnət olsun. Şükür ol zaman, Hüseyin oğlu, Allah rəhmət eləsin. Canı cənnət olsun. Necə yazdan danışım ki, vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki, bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın, ürəyin heç də unutmaz. Onları heç kim unutmaz. Sigaret birbirinin ardına qəndən çalınırmış. Atanın qalbi yanan, ateşə barmaq dayanırmış. Bunun qalbinə bir söz, nə də bir çoxlu soyulmaz. Onları heç kim unutmaz. Şəhid Qasımzadə Muayis, Əhməzoğlu. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq olar, otsuz bu qədər
yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yasan, sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq. Heç haqqınızı danmaq mı olar? Necə yardan danışım ki birinin gəlmədi yar? Bu böyük dərdinə dərd ortağıdır indi məzarı. Ona dünyanı da versən yerin əlbəttə ki tutmaz. Onları heç kim unutmaz. Nə qədər pəncərədən boylanır əsrətlər uşaqlar. Üşüdər ruhunu hamının dolu gözlər uşaqlar. Uşaq oğlunda nə bilsin ki atan getdi qayıtmaz. Onları heç kim unutmaz. Onları kimsə unutmaz. Dərdi yazan, sanmaq olar. Şəhidimiz Qəmbərzadə Heydər Ağa Hüseyin oğlu. Allah rəhmət eləsin, məşanın cənnət olsun. İgid əsgərimiz, qəhrəman əsgərimiz. Bizlər yaşayar, heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan, sanmaq mı olar? Otsuz bu qədər, yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq. Bizim ən gənc şəhidlərimizdən biridir, 18 yaşında rəhmət dünyasını dəyişib, Allah rəhmət eləsin. Şəhidimiz Həbbov Araz Namıqoğlu, Allah rəhmət eləsin. Yaşayaq, heç haqqınızı danmaq mı olar? Döyüşlərimizin qəhrəmanı, evin tək övladı, nə qardaşı var, nə bacısı var, məkanı cənnət olsun. İslamov Ərzaman Fərrixoğlu. Allah rəhmət eləsin.
şehidimiz Ferazov müfellim. Allah rahmet eylesin. Şehidimiz kaptan Nurullah Özal Kubadoğlu. Aşağının zemin.
Şəhidimiz Qulamzadə Afarin müqəddəs oğlu. Allah rəhmət eləsin. Məşan cənnət olsun. Amin. Şehitlik zirvesi. Umar Erşen İdmanoğlu. Allah rahmet eylesin. Şehit Ahmadoğlu. Serraf. Şehit gələm uzaqlar, zülümdə işkəncədə, bu düz deyil səncədə, bu düz deyil məncədə. Yenə çox öz kefində, yenə çox əyləncədə, axı tökülən qanları olmaz unutmaq olmaz. Şirlər yaslanları olmaz unutmaq olmaz, canın əziz canları olmaz unutmaq olmaz. Azərbaycanın dağ seçilib köksünə, dağ kimi olanları olmaz unutmaq olmaz. Ayıq sayıq olmuşuq, bayrağımız yüksəlib, sanki boz qut yatıb, köpəy ayılıb bir sərif. Nə iş gəlib başımıza, unutmuşuq deyə gəlib, vacib olan anları olmaz unutmaq olmaz. Şirlə
gözler ya aslanları, olmaz unutmak olmaz. Zannın aziz canları, olmaz unutmak olmaz. Anamız Azerbaycan'ın, dağ seçili köksüne. Dağ kimi oğlanları, olmaz unutmak olmaz. Öz şərəfli tarixin Azərbaycan yazı, yurda azadlıq sözün hər tökülən qan yazı, hər şəhid öz qanı ilə bir ayrı dastan yazı. Şəhid İnətullayev Rövşən Abdulloğlu, Allah rəhmət eləsin. Şirləri aslanları, olmaz unutmaq olmaz. Sanın əziz canları, olmaz unutmaq olmaz. Anamız Azərbaycanın, dağ seçilib köksünə. Dağ kimi oğlanları, olmaz unutmaq olmaz. Şəhid Fatih Hikmetinə bayram olsun qibar. Rəhmət oğlan, Allah rəhmət eləsin. Baxmadıyor gidlər, payızdı, qışdı, yazdı. Hər biri ayrılığda şanlı tarix yazdı. And yerimizdir bizim, gündə də getsə yazdı. Fəxri xiyabanları, olmaz unutmaq olmaz. Şirləri aslanları, olmaz unutmaq olmaz. Sanın əziz canları, olmaz unutmaq olmaz. Anamız Azərbaycanın, dağ seçilib köksünə. Dağ kimi oğlanları, olmaz unutmaq olmaz. Tökülən üzləri, yar itirən yarları, yarım qalan sözləri. Ata sağıran malları, yolda qalan gözləri. O düşən ünvanları, olmaz unutmaq olmaz. Şirləri aslanları, olmaz unutmaq olmaz. Sanın əziz canları, olmaz unutmaq olmaz. Anamız Azərbaycanın, dağ seçilib köksünə. Dağ kimi oğlanları, olmaz unutmaq olmaz. Ali başkomandanımızın ətrafında sırf birləşən qəhrəman oğullardır. Bəli, vətənin sayı solu eni boyu oxudur. Hamımız vətənə borcuyuz. Vətənə canımız da qurbanındır. Biz Azərbaycanlıyıq. Azərbaycan bizimdir. Qarabağ bizimdir. Hamımızın qarşısında baş əyirik. Azərbaycan oğulları, vətənin oğulları, igid oğulları. Siz bizim qürur yerimizsiniz. Burada bizim milli qəhrəmanlarımız da var, yanvar şəhidlərimiz də var. Bütün Lənkərana aid olan şəhidlərimiz burada 252 şəhidimizin xatirəsi burada canlanır. Hal-hazırda təmir getdiyi üçün inşallah buranın asaşında da qismətlər gəlib iştirak edər. Allah şəhidlərimizə rəhmət edəsin. Siz bizim fəxrimizsiniz. Daimə qəlbimizdə yaşayacaqsınız. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nə karey aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Üçün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsən,
Onu şərbət eləyəndir, belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsandı şəhid. Və bütün dünya baxır, görür şəhidli arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə etsək, nə desək, bilin ki azdır. Şəhadət eşqi ilə boğulanlara. Bu ömrü yaşamaq üçün borcluyuq, bir ölüb min dəfə doğulanlara. İnanın kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin, gözünüz arxada qalıbsa. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ olsun. Siz də sağ olun.